Validenlerimize bir daha gözümüz aydın olsun diyeyim. Kirveliğiniz mübarek olsun. İnşallah büyük toylarını göresiz. İndiyse tebrik için Şirin müəllimi dəvət edirəm yanınıza. Olar ki. Hoş gördük sizler de bu güzel günde. Gözünüz aydın olsun hemşe. Böyle güzel günlerde, toyda, bayramda olasız diyeyim. Size öz tebriklerinizi bildirin bizim beylerin ünvanına. Buyurun. Fərəc, Həlimə, gözünüz aydın olsun. Nəvə toydu, gün o gün olsun. Bu körpə beylerin böyük toyun görürsünüz. Gəlin gətirəsiniz. Həmişə xoş günlər sizin aləyə. Can sağlı. Gələn qonaqlar da öz minnətdarlığımı bildirirəm. Hoş gəlmişsiniz. Tələsmədən cana qulluq edin rahatsız. Musiqi var. Oturmuşuz, deyirik, güldük, yiyirik. Nuş edin, canla. Heç bir tələsməyə də yeriniz yoxdur. Oturun, bir salon çəkədə, bir qədər yiyirik, çıxırıq. Sən var olar. Can sağlı. Amin. Təşəkkür edirik, var olun. Nərəqs edirik. Şirin müəllim. Şirin kirbə.